Aziz Seda TV izleyicileri, bu günleri biz Cəlilabad rayonunda mərkəzi xəstəxananın tam qarşısındayıq. Bugün bizi bura gətirən məqsəd odur ki, vətəndaş müraciət eləyir ki, dövlət sosial tibbi sığorta ilə bağlı bugünləri ölkədə olan problemlərdən danışmaq istəyir. Buyurun, özü təqdim edin. Cəlilabad şəhərində yaşayan Babay Vədəli 45 nömrəli evdə Qudrət İsmayılov küçəsində. Cənab prezidentə müraciət edirəm. Xahiş edirəm, məsələ qaldırsın ki, bu sığorta ilə əlaqədar. Gedirsən bir həkimə müraciət edirsən, deyir məsələn 1000 manat, 2000 manat köçürdəcəksiniz, əlavə də bir evlə pul verəcək. Əgər bu sığorta mənim pulumu köçürdürsə, mən əlavə pul nə üçün verməliyəm? Bir neçə bir pulu kim istəyir sizdən belə? Həkim əlavə məndən həkim pul istəyir. Deyir məsələn 1000 manat sənin bura bax. Göz əməliyyatınsa 300 manat, 500 manat da mənə verməz. Niyə? Nə bilim, linza belə gəldi, linzanı əlavə yerdən aldıq, ya qeyri bir iş deyim sizə. Yəni, mənim dostumdur, ürək əməliyyatı olub, 4000 pul veriblər, 4000 pul. Əlavə də bura 2000, 3000 əlavə pul istəyirlər. Elə bir şey olmaz, əgər bu sığorta mənim pulumu köçürdürsə vətəndaşın, əlavə əhalidən nə üçün pul alamaz? Prezident əgər bu cəmaata bu şəraiti yaradıbsa, qardaş, bu əlavə həkim pul almamalıdır. Bu rüşvət sayılır. Onu bu nöqtəyə nəzərdə xahiş edirəm ki, sizdən, yəni bu işləri əhali üçün yaratmışsınız, sağ olun, var olun. Bu sığortanı, mənə həkim nə üçün əlavə məndən pul almalıdır? Məndən yox yer bir vətəndaşdan nə üçün əlavə? Onsuz da bura əhalinin güzaranı pisdir. Bu olmaz axı belə. Mən 300 manat əmək haqqımdır mənim. Mən 300 manatı 3000 alsan yığmalıyam bura bax əmək haqqı. Sığorta da pul köçürməlidir. Mən də əlavə pulu. Mənim indi gözüm kataraktdır. Mirvari gəlib. Deyirlər 1000 1500 manatdır. Yaxşı bu sığorta mənim əvəzində 2000 pul köçürdü. Gənə bunlar indi bəhanə eləyəcək ki, linza qoyuruq, nə qoyuruq? 300-500 də məndən əlavə pul istəyəcəklər. Ha belə xahiş edirəm, haqsızlığa bir nəzər yetirin. Belə olmaz, belə vətəndaş yaşaya bilmir. Onsuz da bir çətinliklə yaşayırıq. Sağ olun. Səsləndirilən məsələlərlə bağlı aidiyyət orqanlarında mövqeyi olarsa, fikirləri olarsa işıqlandırmağa Səda televiziyası olaraq hazırıq. Bütün məsələlərlə bağlı Səda televiziyası məsuliyyət daşımır. Çox sağ olun.